Kişilərdə erkən boşalmanın qarşısını almaq və cinsi fəaliyyəti yaşlılaşdırmaq üçün mobil tətbiq yaradılıb. Bu və digər tibbi xəbərləri izləmək üçün bizə sona qədər baxın. Saf televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Psixi sağlamlığın qorunması üçün yuxu nə qədər vacibdir? Alimlərin bu barədə tədqiqatı var və gəlin izləyək. Baxaq görək yuxusuzluğun fəsadları nə olur? Yuxusuzluq psixikanı belə korlayır. Araşdırmalar göstərib ki, yuxu ilə psixi sağlamlıq arasında iki tərəfli əlaqə mövcuddur. Pis yuxu depressiya və narahatlığı artıra, eyni zamanda bu problemlər də yuxu rejimini poza bilər. Məlumatlar Medical News Today platformasında yayımlanan In Conversation podkastına əsaslanır. Müzakirədə Şimali Londonda fəaliyyət göstərən Milli Səhiyyə Xidmətinin psixiatr və yuxusuzluq üzrə mütəxəssisi Dr. Lauren Waterman iştirak edib. Mütəxəssislər yuxusuzluq ilə sadə yuxu çatışmazlığının fərqli anlayışlar olduğunu vurğulayıb. Yuxu çatışmazlığı xarici amillərlə bağlıdır. Məsələn, səs-küy və ya stress. Amma yuxusuzluq zamanı insanın beyni özü yuxuya getməyə mane olur. Həmçinin gecə tez-tez oyanmaq normal hal sayılır. Problem o zaman yaranır ki, insan yenidən yuxuya gedə bilmir və bu vəziyyət narahatlıq yaradır. Mütəxəssislər bildirib ki, əsas məsələ yorğunluq və yuxulu olmaq anlayışlarını ayırmaqdadır. İnsan özünü halsız hiss edə bilər, amma bu onun həqiqətən yuxulu olması demək deyil. Yuxunun yaxşılaşması üçün bir neçə üsul tövsiyə olunur. Hər gün eyni saatda oyanmaq, yatağı yalnız yuxu üçün istifadə etmək, gecə yuxuya gedə bilmədikdə qalxıb başqa fəaliyyətlə məşğul olmaq. Mütəxəssislər qeyd edib ki, yuxu problemləri uzun müddət davam edərsə, mütləq həkimə müraciət etmək lazımdır. Autizmli uşaqlar üçün xüsusi məktəblər yaradılır və zamanla aparılan tədqiqat göstərib ki, 3 il ərzində bu cür uşaqların akademik biliklər almağı onların inkişafına müsbət təsir göstərir. Detalları izləyək. Autizmli uşaqların təhsili ilə bağlı yenilik. Yeni tədqiqat göstərib ki, autizmli şagirdlər üçün ixtisaslaşmış məlumat mərkəzləri onların məktəb mühitində uğur və sosial inteqrasiyasını artırır. Araşdırma Autizm jurnalında dərc olunub. İngiltərənin Surrey Universiteti tərəfindən aparılan 3 illik araşdırmada 11-14 yaşlı 119 autizmli şagird izlənilib. Nəticələr göstərib ki, ixtisaslaşmış mərkəzlərdə təhsil alan şagirdlərin akademik göstəriciləri və məktəbə aidlik hissi daha yüksək olub. Eyni zamanda müəllim və həmyaşıd dəstəyi şagirdlərin psixoloji rifahına və sosial münasibətlərinə ən böyük təsir göstərir. Tədqiqat müəllifi Dr. Cook qeyd edib ki, autizmli şagirdlərin nəticələrinə yalnız təhsil yerləri deyil, həm də yaradılmış dəstək və münasibətlər mühüm rol oynayır. İnfarktın yaşı azalıb, artıq 30-dan da aşağıdır. Bu vəziyyətdə Amerika Qida və Dərman İdarəsi yeni təkliflərlə çıxış edib və bu təkliflərdə artıq 30 yaşından aşağı olan kişilərin də xolesterin tərkibli dərmanlar içməyi tövsiyə edilir. 30 yaşında hər kəs bu dərmanları qəbul etməlidir. Yeni tibb tövsiyələrinə əsasən milyonlarla yetkin insan artıq 30 yaşından xolesterolu azaldan dərmanlar qəbul etməyə başlamalıdır. Amerika Birləşmiş Ştatları Ürək Assosiasiyası və Kardioqrafiya Kollegiyasının yenilənmiş göstəricilərinə görə erkən yaşlarda statin terapiyası infarkt və insult riskini azalda bilər. Tövsiyələr xolesterolu 160 və daha yüksək olan, ailəsində erkən ürək xəstəlikləri tarixçəsi olan və ya 30 yaş yüksək risk qrupuna aid şəxslərə yönəlilib. Amerika Birləşmiş Ştatında 30-44 yaş arası 65-70 milyon insan yaşayır və onların bir qismi yeni kriteriyalara uyğun gəlir. Həkimlər vurğulayıb ki, erkən müdaxilə sağlam ürək və uzun ömür üçün çox vacibdir. Həmçinin qeyd ediblər ki, statinlər və həyat tərzi dəyişiklikləri birlikdə tətbiq olunmalıdır. Çünki düzgün qidalanma və fiziki aktivlik riskin azalmasına kömək edir. Şotlandiya ilk ölkə oldu ki, qadınlar üçün xüsusi günlərdə istifadə olunan gigiyenik vasitələri bütün xanımlara tamamilə ödənişsiz elədi.
Qadınlar üçün gigiyenik vasitələr pulsuz olacaq. Şotlandiya dünyada ilk dəfə qadın gigiyenik vasitələrini hər kəs üçün pulsuz edən qanun qəbul edib. Şotlandiya parlamenti tərəfindən təsdiqlənən sənədə əsasən yerli hakimiyyət orqanları ehtiyacı olanlara gigiyenik vasitələrin əlçatanlığını təmin etməlidir. Qanun layihəsinin müəllifi Leyboristlər Partiyasından deputat Monika Lennon 2016-cı ildən menstrual yoxsulluq probleminə qarşı mübarizə aparıb. Onun sözlərinə görə bu qərar xüsusilə sosial baxımdan həssas qruplar üçün böyük əhəmiyyət daşıyır. Araşdırmalar göstərir ki, Young Scott tərəfindən sorğuya cəlb olunan qızların çox hissəsi hər ay gigiyenik vasitələri əldə etməkdə çətinlik çəkir. Bəzi hallarda isə onlar alternativ, sağlamlıq üçün uyğun olmayan vasitələrdən istifadə edir. Yeni qanuna görə məktəblər və təhsil müəssisələri də bu prosesə cəlb ediləcək. Bu addım həm sosial bərabərliyin təmin olunmasına, həm də təhsildə fasilələrin azalmasına xidmət edir. Kişilərdə erkən boşalma ilə bağlı mobil tətbiq istifadəyə verilib. Tətbiqin nəticəsində bir çox cinsi zəifliyi olan kişilərin funksiyalarının yaxşılaşması barədə göstəricilər irəli sürülüb və detalları izləyək. Baxaq görək tətbiqin buna nə dəxli. Erkən boşalmadan əziyyət çəkənlərə mobil tətbiq hazırlanıb. Erkən eyakulyasiya problemi ilə mübarizədə mobil tətbiq əsaslı terapiya effektiv nəticələr göstərib. Almaniyada aparılan Klimax tədqiqatına görə xüsusi mobil tətbiq kişilərin erkən eyakulyasiyasının əsas psixoloji səbəblərini həll etməyə kömək edir, cinsi həyatın keyfiyyətini artırır və cinsi əlaqə vaxtını uzadır. Tədqiqat nəticələri 2026-cı il Avropa Urologiya Assosiasiyasının illik konqresində təqdim edilib. Melonqa App adlı tətbiq kişilərə fərdi terapiya texnikalarını, psixoloji və fiziki məşqləri öyrədir. Proqramın yoxlanılmasından 12 həftə ərzində 80 könüllü iştirak edib. Nəticələr göstərib ki, tətbiqdən istifadə edənlərin orta eyakulyasiya müddəti 61 saniyədən 125 saniyəyə yüksəlib. Nəzarət qrupunda isə dəyişiklik minimal olub. 22% kişidə erkən eyakulyasiya tamamilə aradan qalxıb. Tədqiqat rəhbəri Dr. Krister Gröben bildirib ki, tətbiq kişilərə ev şəraitində effektiv və özünə inamlı həll təqdim edir. Tətbiq hazırda Almaniya, Avstriya, Lüksemburq, Liechtenstein, Belçika və İrlandiyada mövcuddur. Mütəxəssislər qeyd edib ki, bu cür rəqəmsal həllər utancaqlıq səbəbi ilə həkimə müraciət etməyən kişilər üçün əlçatan və effektiv alternativ ola bilər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.